Beləliklə, bu qabiyon maşına sahib olan xanımlarımız və yaxud da ki, əldə etməyi planlaşdıran mənim kimi xanımlarımız artıq nələrə diqqət etməlidir? Düşünürük ki, bu faydalı məlumatları da əldə etdiniz və mütləq nəzərdən qaçırmayın. Amma bəylərimiz, qabiyonun seçimində xanımlar bunu edirsə, bəylərimiz də təmir işlərində mütləq edirlər. İndi siz zövq, estetik filan bu baxımdan siz qərar verirsiniz, düzdür, doğru, bunu da açıq etiraf etmək lazımdır. Amma onun nədən hazırlanması, necə seçilməsi, hansı texnologiyayla bu hazırlanması, bunu isə kişilər bunu çox rahat... Və uzun ömürlü olması ən əsas məsələdir. Bax, uzun ömürlü doğrudur. Uzun ömürlü olmasında isə biz xüsusilə də divar örtüklərindən söhbət gedirsə, əziz dostlar, divar örtüklərində yeni texnologiya var, illərdə artıq təqdim olub və bizim əməkdaşımız bunun prosedurla maraqlanıb. Söhbət nədən gedir? Sulu boyalardan. Sulu boyalardan. Məhz onlardan istifadə olunur ki, daha sən söylədiyin kimi uzun ömürlü olur və keyfiyyətli. Keyfiyyət. Rahatlığı vizual cəhətdən ilk növbədə divar kağızlarından başlayır. Onların bir növü də sulu divar kağızlardır. Hal-hazırda 40 ölkədə istifadə olunan bu materialın hazırlanması çox sadədir. Əvvəlcə hazır məhsul su ilə qarışdırılır. Yapışqanın həll olunması üçün xüsusi plastik qablara tökülərək 13 saat saxlanılır. Daha sonra qarışığa yenidən 1 litrə yaxın su əlavə olunur. Hazır material plastik malakeş vasitəsilə divarlara çəkilir. Material tərkibi ipək. Həm ustanın işində, həm dizaynerin işində, həm də maddiyyat cəhətdən çox sərfəlidir. Yəni, qiymət baxımından o digər materialları hesablayanda ucuz başa gəlir. Bu divar kağızları ənənəvi növlərdən fərqli olaraq daha asan təmir edilir. Divara nazik təbəqə halında çəkilən materialın əsas özəlliyi otaqların rahat nəfəs almasıdır. Nəticədə nilon paket effekti yaranmır. Onların üzərində gözəl rəsimlər də çəkmək mümkündür. Sulu divar kağızlarının təmiri də çox asandır. Material zərər gördüyü təqdirdə sadəcə o bölgə su ilə yaxşıca yumşaldılır və plastik malakeşlə düzəldilir. Gülcahan Məmmədova, Akşin Rızayev, Rövşən Tağıyev, Natəvan Babayeva, Tele Səhər.